Martın 8-də Salyanda qonaq olan Lənkəran Dövlət Dram Teatrı haqqın 44-cü günü tamaşasını nümayiş etdirib. Salyan Dövlət Kukla Teatrının səhnəsində oynanılan tamaşanı Salyanlı tamaşaçılar anıqlıqla qarşılayıb. Səhnə əsərində 1-ci və 2-ci Qarabağ müharibəsində baş verən hadisələr, xalqımızın yiğid oğullarının döyüşlərdə göstərdiyi şücaətlər obrazlı şəkildə teatr səverlərinə təqdim olunub. Təmaşa da həmçinin müharibələrin xalqın taleyində, gündəlik həyatında yaratdığı çətinliklərdən, ağrı-acılardan buna baxmayaraq ordumuzun çətin döyüşlərdə əhval-ruhiyyəsinin yüksək olmasından, 30 ilə yaxın müddətdə işğalda qalan torpaqlarımızın 44 günə düşməndən azad edilməsindən bəhs edilir. Təmaşa çox yaxşı qarşılandı. Biz artıq bu tamaşanı bir dəfə ictimai baxış olaraq Lənkəran Dövlət Dram Teatrının səhnəsində eləmişik və orada qazilər üçün oynamışıq və qazilər bu tamaşanı izlədikdə ə, Da, ə, bəziləri həmin bu səhnədə baş verən hadisələri real olaraq yaşadıqlarını qeyd eləmişdilər. Bu gün Lənkəran Dövlət Dram Teatrının bu mövzuya, sırf bu mövzuyə toxunması birbaşa da təqdirə layiqdir. Çox qəhrəlləndik. Bizə birbaşa da düzdür, zəfər qazanmış bir ölkənin vətəndaşlarıyıq. Amma onların bu qədər mənalı çıxışları bizi birbaşa da kövrəltdi. Lənkəran Dövlət Dram Teatrı elə həmin gün haqqın 44 günü Təmaşa Şəhri və Neftçala rayonunda. Heydər Əliyev mərkəzinin səhnəsində Neftçalalı tamaşaçılarla da görüşdü. Tamaşadan əvvəl çıxış edən teatrın direktoru Tofiq Heydarov bildirdi ki, tamaşanın premyeriyası martın 1-də Lənkəran Dövlət Dram Teatrının səhnəsində baş tutacaq. Sonra aktyorlar səhnəyə çıxdılar. Tamaşanın ssenari müəllifi və quruluşu rejisoru Anar Babalı, quruluşçu rəssamı Adil Əsədli, musiqi tərtibatçısı Fərahin Fərəc oldu. Səhnə əsərində əsas rolları gənc aktyor və aktrislərdən Aysel Rəzazadə, Günel Abbaszadə, Gülər Kəlimli, Şəyyad Elif Emil Tağı, Şəbnəm Hüseynova, Amil İbrahimli, Teymur Haczadə və başqaları canlandırıb. Tamaşaanın təşəkkür olunması həm təqdirə layiqdir, həm də düşünürəm ki, həm gənc nəslin, həm də digər nəsillərin vətənpərvərlik ruhunda tərbiyə olunması və 44 günlük müharibədə qazandığımız zəfəri, qələbəni bir daha dərindən xatırlaması üçün çox müsbət bir addım oldu. Tamaşaçılar da gördü ki, yəni böyü bizim deməli teatrı tamaşasına böyük bir həvəs var, böyük bir istək var. Tamaşaçılar normal şəkildə bizim oynadığımız tamaşanı yüksək səviyyədə qəbul etdilər. Yəni çox sağ olunlar bizim neftçilər və səyleyen tamaşaçılar. Məlumat üçün bildirək ki, Şuşa illi çərçivəsində Lənkəran Dövlət Dram Teatrı haqqın 44 günü tamaşası ilə ölkənin müxtəlif regionlarında da qastrol səfərində olacaq. İsmail Cəfərlilə, Kürçaylı Məmmədov